bir insandır. Çox az əşyası var. Çox təqvalı insandır. Deyir, mən Peyğəmbərdən belə eşitmişdim ki, o deyir, and içsə, Allah onun nədir? İstəyini deyir, verər deyir. Yəni, bu olmuş hadisə nəyi öyrədir bizə? Peyğəmbərimizin qeybdən xəbərinin doğru olması, o Uveys haqqında heç vaxt görüşmədiyi halda onun xüsusiyyətlərini ətraflı izah etmişdi. Bunu kim bildirmişdi? Allah Teala. Yəni, insan bu qədər mi dəyərli olar? Allah Teala Cəbraili göndərib, Rəsulullah Uveysi tanıdıb. Hətta xəstəliyini vəsf edib. Xəstələnmişdi, sonra sağalmışdı. Anası var idi, anasına itaətkar idi. Yəni, görün, insan hansı dərəcə çatır ki, Allah Teala Cəbraili göndərir, bir insanı Rəsulullaha vəsf edir. Nəyə görə? Xüsusiyyəti nə idi? Çünki anasına yaxşılıq dedi. Və üstəlik deyir, and istəydi, nə istəsəydi, Allah onun istəyini dərhal qəbul edərdi.